FIFA müxtəlif nominasiyalarda 2021-ci ilin ən yaxşılarının adlarını açıqlayıb. The Best mükafatının təqdim etmə mərasimində ilin futbolçusu Robert Lewandowski seçilib. O, ilk üçlükdə qərarlaşan Lionel Messi və Məhəmməd Salahı qabaqlayıb. Qeyd edək ki, 2021-ci ildə 69 dəfə rəqib qapılarına yol tapan Leva Bavariya ilə Almanya çempionatı və ölkə kubokunu qazanıb. Ən yaxşı qapçı adına Chelsea-nin üzvü Eduard Mendy layiq görülüb. Zadəganların çalışdırıcısı Thomas Tuchel isə ilin baş məşqçisi olub. Bundan başqa, FIFA ötən ilin rəmzi 11-liyini açıqlayıb. Maraqlıdır ki, ən yaxşı qapçı nominasiyasında qalib olan Mendy rəmzi 11-liyidə yer almayıb. FIFA-nın rəyinə əsasən, rəmzi komandada qolkiper mövqeyində Gianluigi Donnarumma qərarlaşıb. Müdafiə xətti David Alaba, Ruben Dias və Leonardo Bonucci-yə həvalə olunub. Yarım müdafiədə Chelsea-nin iki oyuncusu Jorginho və N'Golo Kanté ilə yanaşı Manchester City-dən Kevin De Bruyne yer tutub. Hücumçular isə Lewandowski, Erling Haaland, Cristiano Ronaldo və Lionel Messi-dir. Əlavə edək ki, Cristiano Ronaldo tədbirdə xüsusi mükafata layiq görülüb. Belə ki, Cristiano ötən il vurduğu qollar sayəsində 111 topla milli komandalar səviyyəsində ən çox fərqlənən oyunçuya çevrilib.